Ağdin Ağdamın Qarabağ komandası UEFA Çempionlar Ligasının ikinci təsnifat mərhələsinə yüksəlib. Ağdam təmsilçisi turnirin birinci təsnifat mərhələsinin cavab oyunları çərçivəsində Polşanın Lex komandasını qəbul edib. Tofiq Bəhramov adına Respublika stadionunda keçirilən maçda Qarabağ komandası 5-1 hesablı qələbə qazanır. Ağdam təmsilçisinin heyətində Kadi Borges dubl edib. Filip Azobic, Kevin Medina və Abbas Hüseynov fərqləniblər. Rəqib komandada yeganə qolun müəllifi Christopher Velde olub. Roznandakı ilk maç Qarabağ minimal hesabla uduzub 0-1. Beləliklə, iki oyunun nəticəsinə görə Ağdam klubu növbəti mərhələyə yüksəlib. Qeyd edək ki, Qarabağ ikinci təsnifat mərhələsində İsveçrənin Sürik klubu ilə qarşılaşacaq. Lex isə UEFA Konferans Ligasının ikinci təsnifat mərhələsində Slovan, yəni Slovakiya, Dinamo cütünün güclüsü ilə üz-üzə gələcək.